gərginləşmək bizim lehimizə deyil. Əksinə bütün hədəf diqqət yönəlməlidir ki, Ermənistanın bu məsələ sülh yolundan həll olsun. Postmüharibə dövründə biz tez-tez etirazlarla rastlaşırıq sosial şəbəkədə, mediyadakı Qarabağ qaziləri onlara diqqətsizlikdən şikayətlənirlər. Gəncədə qazi ailəsinin, şəhid ailəsinin intiharı hadisəsi oldu və gündəmə çıxdı. Niyə bu hadisələr tənzimlənmir? Niyə məsələn Qarabağ qazisi, müharibə veteranının ailəsi, şəhid ailəsi hansısa məmurun səxavətinə nasıl olmalı? Bu artıq hakimiyyətin yaratma siyasəti, hökumət, mən sizə deyirəm, hökumətə bax deyirik, Ruslan bəycil çox məsələ də haqlıdır. Xarici siyasətdə yox, hökuməti siz daxili siyasətində tənqid edin. Hökumətin daxili siyasəti bərbaddır. Sosial siyasəti bərbaddır. Bəli, bu bir ildir bizim də dediyimiz odur ki, sənin o əldə elədiyin, ay prezident, ay Ləməliyev, sənin əldə elədiyin uğuru, sənin bu komandan, bu məmur korpusun heçə puça vurur ölkənin içərisində yürütdüyü siyasətlə. Buradan başlamaq lazım. Kimdir günahkar? İslahat deməli. Günahkar kimdir? Başa düşürəm. Orada hamımızın günahı var. Biz mübarizəni lazım olan həddə apara bilmədiyimizə görə, o da düzgün nəzarət edə bilmədiyimizə görə. Bəli, bu ölkədə, məsələn, mən bugün bir hərbiçi dostum mənə zəng elədi. Əsgər, biz eyni vaxtda təxris olmuşuq. Təxminən 6 ay əvvəl olmuşdu təxris. Maşdağada dispanserə yerləşdiriblər. Tam sağlam təxris olunmuşdur. Müharibə vaxtı qan tüzü almışdır. Orada tibb məntəqəsində müayinə olunmuşdur və bugün vəziyyət çox ağır bir vəziyyətdədir. Və ailəsi öz hesabına ağlayaraq uşağın əməliyyat etdir. Və biz də hər zaman deyirik ki, bu uşağın böyüməsində İlham Əliyev hökuməti nə ona uşaq pulu verdi, nə normal tibbi yardım etdi, nə normal təhsil verdi, istər bax, məktəbə qədər, istər məktəb dönəmində. 18 yaşına çatanda dövlət gəldi, qapını döydü ki, sən bağışla, sənin dövlətə borcun var. Bu da getirdi dövlətə borcunu ödədi. İndi bu dövlətə borcunu ödəyən şəhidin ailəsi Gəncədə 5 kiloqram margarin yağına möhtacdır. Qarabağ qazisi də hansısa bir show biznes əhlinə və hansısa bir iş adamına yalvarır ki, mənə 50-100 manat ver, gedim müalicə olum. Bu dövlət, bu hökumət niyə bunu bir tənzimləmir ki, bu insanlar dəyərləşmə problemləri oradadır. Hökumət müharibədən sonra yaşat fondu yaradı, bunu da xalqın hesabına formalaşdırırlar. O yaşat fondu da artıq seçir. Bəs baxırsan ki, tanınmış şəhid ailəsi var, tanınmış Qarabağ qazisi var, diqqətdən yayılan şəhid ailəsi var və diqqətdən yayılan Qarabağ qazisi var. Bu cür olmamalı. Dövlət bu məsələləri bir strategiyası olmalıdır, bir proqram olmalıdır. Və bu insanlar, bu Qarabağda döyüşə, mən özüm orada olmuşam. Məsələn, mən müharibədən öncə bir Qarabağ qazisi, bir şəhid ailəsi, hər hansı haqsızlığa məruz qalanda bir siyasi olaraq reaksiya verirdimsə, indi bugün onlar haqsızlığa uğrayanda gözümün qarşısına o yağışda, palçıqda necə sürünən insanlar gəlir ki, axı onun nəticəsi adekvat cavab olmalı deyildi. O şəhidlərin çıxdığı evləri göstərirlər, hamımız görürük də. Medalları bu adamların verilməyib, hələ də veteranlıq statusu verilməyib. İndi Müdafiə Naziri çox şey deyə bilər ki, araşdırırıq. Elxan bəy də hərbiçi olub və bilir. Müdafiə Nazirinin tərkibi, yəni orduda bir əsgərin bir postdan digər posta getməsi belə qeydə alınır və rəhbərə mərc olunur. Yəni Müdafiə Nazirində bütün döyüş əmirlərinin siyasəti var. Və bilir ki, İzzətli Ruslan, Şürlü Elxan hansı döyüş əməliyyatında olub, harada iştirak edib və bu adamları müəyyənləşdirib bunların medal verilməsi və veteranlıq statusunun verilməsi bu qədər çətin deyil. Nə durumda bir, bu biganəliyin səbəbi sizcə? Bu hökumət, digər vətəndaş, bu müəllimə, həkimə, taksi sürücüsünə, tələbiyə hansı diqqətsizlik, sayğısızlıqsa bu nedir? İndi bizə nə qarırlar? Çıxırlar, deyirlər ki, hara baxır Sosial Müdafiə Nazirliyi, hara baxır Səhiyyə Nazirliyi, hara baxır İcra Başçısı. Mən İcra Başçısına qınamıram. Məsələn, deyirlər ki, şəhid ailəsi getdi, Qarabağ qazisi getdi, icra başçısına iş istədi, icra başçısı vermədi. Bir rayonda icra hakimiyyətinin təhsil şöbəsidir, səhiyyə idarəsidir və icra hakimiyyətidir. Oradan başqa da iş verə bilər. Və burada müəyyən ixtisaslı adamlar olmalıdır. Bu ölkədə illərlə İlham Əliyev başda olmalıdır. Sən oturdular, niyə sızqı saxlayırsan ki, onu da gəlsin səninlə işlədə bilər? Oturdular, neftdən gələn pulları sümürdülər. Dubayda, Londonda, orada bu da özlərinə müştəri aldılar milyonlarla. İndi biz beynəlxalq mətbuatda bunu oxuyuruq. Nəticədə qeyri neft sektoru inkişaf eləmədi. Ölkə iqtisadiyyat çökdü. Nəticədə indi biz Qarabağ qazisinin şəhid ailəsini görürük də, bu ölkədə hər kəs o durumda yaşayır. İndi Qarabağ qazisinin daha çox biraz həssas qrupda daha həssas yanaşır. Şəhid ailəsi həssas qrupda həssas yanaşır. Amma indi Qarabağ qazisi olmayan, şəhid ailəsi olmayan adam bu ölkədə ölməlidir. O da işsizdir burada. Yəni burada sosial siyasət bərbaddır. Bu sosial siyasət bərbaddsa İlxan bəy bunun günahkarı İlham Əliyevdir. Bu ölkədə 5 dənə sosial müdafiə naziri dəyişib. 3-4 dənə təhsil naziri dəyişib. 3-4 dənə səhiyyə naziri dəyişib. Niyə həll edilmir? İndi biz yığa bunu Səhəl Baba evin üstündə. Bundan istənilən halda, istənilən halda bəli, bir hadisə olanda. Deməli sistemin və sistemin başına duranda. Bəli, istənilən halda evin sahibindən, evin kişisindən bu məsələni soruşurlar. Bəli, o məsələdə haqlısınız da. Yəni
kadr düzgün seçilmiyibsə belə məsuliyyət rəhbərin üzərindədir. Yəni, çıxış yolu odur ki, həmin o strukturların hamısına həqiqi vətən sevgisi olan, ləyaqətli, dürüst, vicdanlı, xalqın içindən çıxmış adamlar olmalıdır. Bütün həyatı, bütün dünya görüşü ancaq sərvət toplamaq, var dövlət toplamaq olan adamlarla sən uzağa gedə bilməzsin. Nə qədər ki, sənin ətrafında o əsas adamlar xalqın içindən çıxan, xalqın problemlərini bilən, oradakı o gedən o şəhid övladı var, o övladı övladı bilən, o evləri öz evi bilən adamlar, onlar, bax, o yanğın içində yaşayan adamlar olanda bütünlükdə hakimiyyət korpusunda, onda problemlər həll olunur. Yoxsa bu kimin qohumudur, bu filan kəsin qohumudur, gətirib qohumudur, bunu filan kəs təqdim eləyib. Bax, indiyə qədər yıxırdıq hər şeyi, dünə köhnələrin üstündə deyirdi ki, bir yıxmağa yerimiz vardı, deyirdi ki, bu köhnələr mani olur, bu köhnələr mani olur, bunlar qoymur. Yaxşı da bu təzələr gəldi də. İndi ki, mani olmur. Bəli, bizim də dediyimiz odur ki, o sistem dəyişməlidir. Seçməlisən, mən başa düşürəm, amma hər şeydə, tutaq ki, gəlin yüklənək bunun üstünə, dedi ki, budur, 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 bu da çıxış yolu deyil, Ruslan bəy. Çıxış yolu, təkrar eləyəm, bugün ağrısız, ən yaxşı yolu hökumətin yuxarıdan sürətli şəkildə islahatlara başlamaqdır. Kadr islahatlarına, səhiyyə bərbat. Bütün bu koronavirus göstərdi da. Bu pandemiya ölkənin səhiyyəsi nə gündədir onu göstərdi. Adamlar evlərində dərmansızlıqda, nə kişiyə ehtiyacı olan yoluxlu xəstəliyə, bu xəstəliyin müalicəsi mən yoluxdum, gördüm də. Bir nəfərin müalicəsi bir 2000-ə gəlib başa çıxır. Hələ ev şəraitində. Xəstəxanaya da gələk kimsə xahiş eləyə yerləşdirirsə, neysə. Axı 200, 300, 500 manat ala bilməyən adı ailələr var. Açıq dövlət buraxı bunları öhdəsini, taliyyənin öhdəsində ki, ölür ölsün də. Bərbatdır, səhiyyəsi bərbat, təhsili bərbat, iqtisadiyyatı bərbat, vergisi, hər sahəsi bərbat. Bəli, amma bugün bu uğurumuzu heçə yendirmək istəmiriksə, xüsusən də Qarabağ. Bəli, ölkənin içərisində sürətli iqtisadi, siyasi islahatlar aparılmalıdır. Ölkənin ən qabiliyyətli adamları, ən vicdanlı, dürüstü, bacarıqlı adamları transfer olunmalıdır hakimiyyətə.